İyulun 12-sində Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan sərhədində Azərbaycan ordusunun mövqelərini ələ keçirmək üçün hücum edib və Azərbaycan ordusu hücumu dəf edib. Hücum dəf edilən zaman Azərbaycan ordusunun 4 hərbçisi şəhid olub. Biz hal-hazırda Vətəndaş Əmrəliyi Partiyasının qərargahındayıq. Millət vəkili Vətəndaş Əmrəliyi Partiyasının sədri Sabir Üstəmxanlı ilə ötən gün cəbhə xəttində baş verənləri müzakirə edəcəyik. Sabir bəy, xoş görürsünüz. Mən də xoş gördüm səni. Sabir bəy, dünən gərgin keçdi Azərbaycan-Ermənistan sərhədinin Tovuz bölgəsində. Necə qiymətləndirirsiniz bu hadisələri və Azərbaycan-Ermənistan Xarici İşlər Nazirlərinin video görüşündən sonra bu hadisənin baş verməsi sizcə təsadüfdür? Mən bu barədə fikirlərimi artıq yazmışam bu səhər, mətbuatda yayılıb. Bu Ermənistan rəhbərliyinin belə deyək ki, bir eyfariya şəraitində atdığı növbəti addım, təxribatçı addımdır, təxribatdır. Ümumiyyətlə götürəndə Azərbaycan Ermənistanın bu təxribatlarını həmişə gözləyir. Yəni Ermənistana güvənmək olmaz, nə atəşkəs, nə danışıqlar, nə onların Xarici İşlər Naziri, nə deyək ki, indiki Paşinyan baş nazirləri. Bunlar heç biri güvənilən və belə ciddi siyasət adamları deyil. Bunlar müəyyən deyək ki, o inqilab dalğasında Paşinyan gəlib hakimiyyətə böyük vədlərlə, güya xalq adamı, jurnalist və s. Amma sonra çox qısa müddətdə də onun iç yüzü açıldı və o köhnə pislədiyi deyək ki, korrupsiya rejimindən, korrupsiyonel rejimindən heç bir fərqi olmadığı göründü. Belə bir vəziyyətdə çox ciddi narazılıq həm iqtisadi, həm deyək ki, siyasi havadakı narazılıqlar Paşinyanı qorxuya salıb və o bu yollarla özünə bir növ öz yerini möhkəmləndirməyə çalışır. Şuşada keçirilən parad, sonra Şuşanın paytaxt elan olması, onun ora gəlməsi və müxtəlif addımlar. Təbii ki, onlar həm Azərbaycan istəri ilə oynayırlar, həm də ki, dünyaya göstərmək istəyirlər, bildirmək istəyirlər ki, güya Dağlıq Qarabağ normal bir respublikadır, burada hər şey qaydasındadır və seçki keçirilir. Azərbaycanın bir parçasında ikinci bir erməni dövləti qurmaq istəyir. Azərbaycan buna dəfələrlə cavab verib ki, ikinci dövlət qura bilməzsiniz bizim ərazimizdə, amma həm də sizin indiki dövlətinizdə bizim ərazilərimizdir və İrəvanı da biz sizə bağışlamışıq. Bunu dəfələrlə Azərbaycan rəsmi dairələrdə və millət də bəyan edib. Ermənistan bu savaşın böyük mənada perspektivsizliyini bilir və Ermənistanda normal düşünə bilən adamlar bunu etiraf edirlər ki, Qarabağ Azərbaycanındır, qaytarılmalıdır. Əgər Ermənistan rahat yaşamaq istəyirsə, gec-tez bu torpaqları qaytarmalıdır. Amma təəssüf ki, deyək ki, avanturist Ermənistan siyasəti bu həqiqəti görmək istəmir. Və onlar öz arxalarında böyük gücləri görəndə biraz da o, belə deyək ki, Dəcəl uşaq kimi özlərini aparırlar, Dəcəl uşaq. Onun arxasında yəni Rusiya hərbçilərinin Ermənistanda bugün olması, sonra Minsk qrupunun dolayı yolundan qeyri-rəsmi olsa da Ermənistanı müdafiə eləməsi və yaxud bu de-facto olan məsələni, yəni bugünkü reallığı Azərbaycana qəbul elətdirmək siyasəti onları şirinlikləndirir. Dünya dövlətlərinin, deyək ki, bir çox dünya dövlətlərinin bugün qeyri-müəyyən siyasəti, daha çox erməni lobbisinin təsir altında apardıqları siyasət və bir sıra faktorlar var ki, erməni mafiyoz qrupları, erməni deyək ki, oliqarxları, erməni deyək ki, lobbi təşkilatçıları, lobbiçiləri, bütün hamısı bu balaca dövlətin yalanlarının, ondan sonra işğalçılığının, riyakarlığının, uydurduğu tarixlərin filan üstünü örtbasdır eləməklə məşğuldur. Yəni, bütün normal bir adam, normal düşüncə sahibi Ermənistanın bütün mövcudluq tarixini bilir.
bilir nə vaxtdan başlayıb, hara gəlib, necə yaranıb, kim yaradıb. Cənubi Qafqazda ermənilər heç vaxt belə bir dövlətləri, dövlət heç düşüncələri olmayıb. O düşüncəni bunların başına Rusiya imperatorluğu, Rusiyanın cənuba doğru genişlənmək siyasəti və özünə bir tərəfkeş tapmaq istəyi xristiyan xalqlardan, millətlərdən. Bu Ermənistanı, Ermənistana can verib, onları gətirib, balaca da bir dövlət qurublar. Amma bu dövlət 100 il ərzində bizim torpaqlarımız hesabına genişlənməkdədir. İndi 20% torpağımız işğal olunub. 1 milyon qaçqın, o qaçqınların taleyini dünya görür, amma danışmır. Qarabağın işğalı, Ermənistanın işğalçılıq siyasətini Ermənistan dünya görür, amma bunun haqqında danışmır. Ondan sonra bütövlü ilə ikili siyasət, eyni hadisə bizdə də baş, Qafqazda da baş verir, deyək ki, İspaniyada da baş verir, dünyanın başqa bir yerində də baş verir. Ona bənzər hadisə, o dəqiqə reaksiya verilir, o dəqiqə dünya qalxır, oturdur, o separatçılıq meyilləri həvəsinə düşənləri yerində, amma Ermənistana xüsusi bir münasibət var. Ona görə də Ermənistan təbii bu cəzasızlıq mühitində daimi deməli bir təxribat, daimi yeni ritorika, yenidən Azərbaycana hədə qorxu gəlmək, gah mincə çevirir, alacaq, gah tovuzu, gah qazağı. Bu psixoloji bir tərəfi də var və təəssüf ki, Azərbaycanda da bunun təsir altına düşənlər var. Yəni Rusiya istəsə, Ermənistan sabah gələcək, Azərbaycanı yox edəcəklər. Belə bu normal düşüncə deyil. Azərbaycanın bugün normal ordusu var və Ermənistan dəfələrlə bu cəhdləri eləyib. Birinci dəfə deyil, Tovuzda. Dəfələrlə sərhəd bölgəsində onlar deməli başlarını divara vurub qayıdıblar dəfələrlə. Bu dəfə də məncə elə oldu. Şəhidlərimiz var, Allah şəhidlərimizə rəhmət eləsin. Bir nəfərin ikisi də ağırdır. İndi bu 4 nəfər şəhidimiz var. Amma mənim aldığım məlumatlara görə onların o tərəfin şəhid deməli onların içiləri daha çoxdur. Ona heç nə deyim, yəni corbacar olmuşlar daha çoxdur. Özgə torpaqlarını göz tikən, tikənlərin axırı belə olmalıdır. Bugün başqa bir tərəfi də var bu hadisələrin. Bu burada reallıqlar göz qabağındadır. Əvvəl Azərbaycan ordusunun gücü ortadadır. O ön deyək ki, mövqeylərdə müəyyən təxribatlar olanda bəzən deyək ki, qarşı tərəf hardasa bir nöqtəni vura bilər, orada kimisə biraz bizim mövqelərimiz zəif görünə bilər. Amma orada əsgərlərdir, sıravi əsgərlərdir, dayanıblar orada. Yəni onlar hərbi şey keçirlər, öz əsgərlik müddətinə keçirlər. Hərbi xidmət müddəti. Onların o qədər təcrübəsi yoxdur. Amma ordunun döyüşkən hissəsi ortaya çıxanda və mövqelər artıq üz-üzə gələndə tərəflər. Onda təbii ki, Azərbaycan ordusunun gücü görülür və bu gücü də Ermənistan növbəti dəfə hiss elədi. Başqa bir məqam da ondan ibarətdir ki, Azərbaycan həmişə olduğu kimi, yəni bu xalqı sanki yoruldu, bezikdi, bu dünyanın bir sürü ölkələri, həmin o Minsk qrupu kimi, deyək ki, qaçqınlar öz torpaqlarını unudacaqlar, Qarabağ yaddan çıxacaq, ondan sonra hər şey Azərbaycan məcbur olacaq bu vəziyyətdə bizim təklif elədiyimiz şərtlərlə müqavilə imzalasın və barışsın bu vəziyyətlə. Amma burada yenə xalq göstərdi ki, Azərbaycan xalqı heç vaxt öz torpaqlarının itirilməsi ilə barışmayacaq. Xalq qalxdı ayağa, Tovuzun özündə, yəni bütün Azərbaycan hansı tərəfinə desəm, bu dəqiqə səslənsən, bütün millət ayaq üstədir. Və silah versən, onlar yer-yer bütün Ermənistanı ayaqlayıb keçərlər. Amma yəni Azərbaycan təbii ki, bütün beynəlxalq deyək ki, şərtləri və Ermənistanın arxasında dayanan qüvvələrin xəyanətkar və ikiyüzlü siyasətini nəzərə alır və deməli avanturist yol seçmir. Bu məsələnin danışıqlar yolu ilə sakit həll olmasını istəyir. Amma bu hadisələr göstərdi ki, biz hər gün döyüşə hazır olmalıyıq və bu işin sonu döyüş olacaq. Döyüşsüz, savaşsız, müharibəsiz biz bu torpaqlarımızı azad edə bilməyəcəyik. Ermənistanın hər hansı bu cür təxribatı əslində çox ciddi deməli əks zərbə ilə qarşılanmalıdır və o 4 şəhidin yerinə və o bir mövqedə müəyyən çətinliyimiz olubsa onların o mövqeyi dağıdılmalı və o sərhədlərdən içəri keçilməlidir əslində. Biz bu səbirli mövqeyi mən başa düşürəm, amma bu səbrin də bir
həddi var və bir gün ordu da bu işi görməsə xalqın qarşısında almaq olmaz. Bu Qarabağdan çıxmış insanlar yorulublar bu Abşeronda oturmaqdan. Onlar öz elinə, obasına, yurduna qayıtmaq istəyir. 1 milyon insan indi biraz da sayları artıb. O cür torpaqlar qalıb Erməninin əlində və günə xaricdən gələnləri orada məskunlaşdırmağa çalışırlar. Adlar dəyişilir. İzlərimizi yer üzündən silməyə çalışırlar. Nə qədər olacaq və millətin səbri nə qədər uzana bilər, yəni nə qədər səbir eləmək olar. Mən hesab eləyirəm ki, bu Ermənistanın indiki hakimiyyətinin sonunu yaxınlaşdıran bir avantüradır və hər halda Ermənistanda normal düşüncə sahibləri varsa, qalırsa, onlar bu təxribatın hesabını Paşinyandan soruşacaqlar. Sayın bəy, siz də xatırlatdınız onu, deməli, Ermənistanda hazırda oliqarxlar, eləcə də keçmiş hakimiyyətin tərəfdarı olan siyasi qüvvələr, hətta kilsə belə Paşinyana qarşıdır. Bu, Paşinyanın diqqəti daxildəki problemlərdən yayındırmaq cəhdi ola bilərmi? Yox, şübhəsiz, bütün dövrlərdə o ölkələrin, böyük müharibələrin çoxu elə oradan başlayıb. Daxildəki problemləri həll eləyə bilməyəndə başlayırlar, deyək ki, bu qonşu dövlətlərə saldırmaq, millətin, xalqın vətənpərvərlik duyğularını oyatmaq və bəlkə də bəzən onlar Ermənistanda tam tərsinə təqdim edirlər millətə, Azərbaycan tərəfindən ateşkəs pozuldu filan, biz cavab verdik, bu şəkildə təxribatlar olur. Amma bunun arxasında şübhəsiz Paşinyanın avantürist siyasətini gizlətmək niyyəti dayanır və özünü müdafiə eləmək, öz hakimiyyətini uzatmaq niyyəti dayanır. Sabir bəy, Azərbaycanda cəmiyyət, o cümlədən siyasi qüvvələr müəyyən istisnalar olmaqla ümummilli məsələlərdə, bu cür məsələlərdə birləşməyi bacarır və hamı zərbəni bir yerə indirir. Bugün siyasi qüvvələrin üzərində düşən məsuliyyət nədən ibarətdir? Bir neçə gün bundan əvvəl Azərbaycanda parlamentdə təmsil olunan siyasi müxalifətin bir görüşü oldu. Orada həm parlamentin sədri Sahibə xanım iştirak edirdi, həm prezident aparatında siyasi partiyalarla iş və qanunvericilik orqanlarla iş şöbəsinin müdürü Ədalət Vəliyev də iştirak edirdi. Təxminən buna bənzər məsələlər də müzakirə olundu. İndiki vəziyyətdə Azərbaycanda siyasi qüvvələrin münasibətləri necə formalaşmalıdır? Ümumi fikir bundan ibarətdir ki, yəni doğrudan da bax indi müharibədir, sabah müharibə başlasın deyək ki. Biz burada durub öz içimizdə münasibətləri aydınlaşdırmalıyıq, yoxsa vətənimizi müdafiə eləməliyik. Ona görə də bu qarşılıqlı inam, etibar mühiti formalaşdırmalıdır. Ən radikal saydığımız qüvvələrlə, hətta belə cəmiyyətin bütün təbəqələri ilə danışıqlar davam etdirilməlidir, dialoq davam etdirilməlidir. Ondan sonra, yəni, milli məsələ mənafi elədi ki, orada xırda incikliklərə və hətta hakimiyyət davalarına da yer qalmır. Hakimiyyət dəyişiklikləri də bugün dünyada inqilabi yolla hakimiyyət dəyişiklikləri heç bir xalqa xeyir vermir əslində. Həmişə bu bir çapıq kimi qalır tarixin üzündə və uzun müddət sağalmır. Ona görə də Azərbaycan da məncə sivil yolla, dünyanın qəbul elədiyi yolla öz gələcəyini müəyyənləşdirməlidir. Təbii ki, hakimiyyətdən narazı qüvvələr var. O qüvvələr onu inkar eləmək olmaz və onu belə əlinin kənarı itəliyib bir kənara dağıtmaq olmaz. O var, mövcuddur. Hətta bu müharibədən istifadə eləmək istəyən qüvvələr də ola bilər. Bundan istifadə eləyib xalqın narazı təbəqəsinə müraciətlər və s. və s. Amma məncə bunlar belə deyək ki, ümumi böyük, Azərbaycanın böyük strateji hədəfləri müqabilində çıxırda şeylərdir və biz bir araya gəlməyi və belə məqamlarda milli birliyə vətəndaş əmrəliyə nail olmaq bacarmalıyıq. Minnətdaram sizə, Sabir bəy. Xatırladım ki, biz Vətəndaş Əmrəliyi Partiyasının sədri Millət Vəkili Sabir Üstofanlı ilə ötən gün Azərbaycan-Ermənistan sərhədində baş verənləri, Ermənistan ordusunun bölmələrinin Azərbaycanın sərhəd kəndlərində yerləşən mövqelərimizi ələ keçirmək üçün hücumlarını
ve Azerbaycan ordusunun onlara tutarlı cevabını müzakirə edildiği hatırladım ki, Ermənistan ordusunun hərbi qüvvələrinin hücumu dəf edilərkən Azerbaycan ordusunun 4 hərbçisi şəhid olub. Allah şəhidlərimizə rəhmət eləsin.